Axşamınız xeyir, hörmətli Qurban bəy, hər vaxtınız xeyir olsun, hörmətli Azərfirodan tamaşaçıları. SSRİ dövründə yaşayanlar ola bilməz ki, xatırlamasınlar. Mədəniyyət evlərində, teatr binalarında, sərgi salonlarında, klublarda bir sözlə, incəsənətə aid olan sarayların hər birində və ən gözə gəlimli yerində iri hərflərlə Sovet dövlətinin qurucusu Leylinin aşağıdakı kələmələri yazılırdı. İncəsənət xalqa məxsusdur. Təbii ki, o vaxt heç kəs bu ifadənin mənasızlığına əhəmiyyət vermirdi. Leylinin ağzından çıxan heç bir söz mənasız ola bilməzdi. Təqribən günümüzün qurucusu olan Öndərin Ceyranbatan su anbarının divarında iri hərflərlə yazılmış su həyat mənbəyi olaraq qalmaqdadır ifadəsinin mənasızlığı və hikmətsizliyi kimi. Tarixə çevrilmiş şəxsiyyətlərin aforizmlərinin təftişi niyyətindən uzaqam. Sadəcə söhbətimizin mövzusu incəsənətə aid olduğundan Leylinin kəlamı dəramat rol oynadı. İncəsənət çox şaxəlidir və qısa bir yazıda onun bütün sahələrini təhlil etmək çətindir. Həm də bu mənim bilgilərimin fövqündədir. Amma istənilən orta intellektli fərd üçün ümumi dəyərləndirmə mümkündür. İncəsənət üst qurumdur və bazis olan iqtisadiyyatda birbaşa asılıdır. Yəni, ölkənin maddi durumu necədirsə, büdcəsi hansı haldadırsa, incəsənətin də vəziyyəti elə o haldadır. Əgər bugün ölkənin bütün teatrlarının bir yerdə yığdığı tamaşaçının sayı, İmanov qardaşlarının bir yerə yığdığı tamaşaçı sayının yarısının yarısı qədər deyilsə, tək bu göstərici Azərbaycan teatrının ölüm kağızıdır. Kinomuzun haləti ondan da betərdir. İncəsənətin digər sahələrini sadalamağa ehtiyac yoxdur. Hər bir sahə digərindən də pis gündədir. İncəsənətin yeganə bir sahəsi var ki, qətiyyətlə demək olar ki, Azərbaycan bu sahədə dünya birincilərindədir. Bu incəsənətin performans adlanan növüdür. Nisbətən müasir olduğundan yüngülvari izahat verməyə ehtiyac duyuram. Performans ingilis kəlməsidir. Dilimizə tərcümədə ifa, çıxış etmək, təqdimat mənaları daşıyır. Yəni, bir nəfərin və ya kiçik bir qrupun tamaşaçılar qarşısında təqdimatıdır, ifasıdır, tamaşasıdır. Formoca teatr tamaşasının tam əksidir. Dahi Müzəffətəli Axundovun hekayəti Müsyo Jordan Həkimi Nabatat və Dərviş Məstəli Şan Cadı Günü məşhurunda Hatəmxan Ağanın sözü olmasın bizdə bir kişinin bir neçə arvadı olur, onlarda bir arvadın bir neçə əri. Yəni teatrda tamaşaçı passiv tərəfdir və kreslosunda sakitcə oturub tamaşa edir. Artistlər isə aktiv tərəf. Səhnədə danışa-danışa hərəkət edirlər. Performansda isə tam tərsinədir. Performansçı kirmişcə və hərəkətsiz vəziyyətdə bir yerdə oturur və ya uzanır. Tamaşaçılar isə bütün tamaşa boyu hərəkət edir və danışırlar. Üstəlik, hərəkətlərində sərbəstdirlər. Hətta performansçıya qarşı istədikləri hərəkət də edə bilərlər. Bir sözlə, performans incəsənətin elə bir növüdür ki, onu nə teatra, nə baletə, nə rəqsə bənzətmək mümkün deyil. Bu növrəsi ötən əsrin 60-70-ci illərində qoyulan performans çoxlar üçün absurd və mənasız bir şey kimi görsənə bilər. Zövqlər müxtəlif olduğundan təbii ki, mübahisə predmetidən də çevrilə bilməzlər. Şəxsən mən baleti nəinki sevmirəm, hətta sevgi, kədər, nifrət, qəzəf və digər insani hisslərin fuyeti formasında ərz edilməsini heç bir anlaya bilmirəm. Yeri gəlmişkən dahi Lev Tolstoy da baleti sevmirdi, amma Tolstoydan və yekə çıxması məndən fərqli olaraq baleti anlayanlar, ondan zövq alanlar, sevənlər milyonlarladır. Qayıdaq performansa, incəsənətin bu növünün təhlili izahını verməkdənsə konkret misal çəkməyim daha anlaşıqlı olar. Xüsusi vurğulayar ki, tamaşaçı performansçı ilə istədiyi hərəkət edə bilər və istənilməyən fatal sonluğa görə o məsuliyyət daşımır. Bu mənə bir növ Rus ruletkasını xatırladır. Orada da 5 iştirakçının 4-ünün faciəvi sonluğunda sağ qalmışın əməlində cinayət tərkibi yoxdur. Performansın iç qaranquşlarından olan Serbiyalı Marina Abramov üçün bir çıxışını hesab edirəm ki, bu janrın mahiyyətini aşmaqda bizə yardımcı olar. Abramov bu çıxışı 1974-cü də idi və həmin tamaşa elə bir effekt yaradıb ki, həm janrın, həm də performansçının birdən-birə populyarlaşmasına səbəb olub. İncəsənətin bu janrı mütəxəssislər tərəfindən dözümlülük incəsənəti. Marina isə performansın anası ləqəbi qazanıb. Yaraşıqlıq Marina Abramov ritm sıfır adlandırdığı həmin performansda tamaşaçıların qarşısında 6 saat ərzində lal dinməz, sükutlu bir poz adıb. Yanında dayandığı masanın üzərində bir-biri ilə qəti əlaqəsi olmayan 72 adlı predmet düzüb. Bu predmetlər
Budağında tikanları olan təzə dərilmiş qızıl güldən tutmuş qayçı, bıçaq, tiyə, at yüyəni, içərisində bir ədəd güllə olan tamaşaya qədər çox şeydən ibarət olub. Eyni zamanda masanın üzərində tamaşaçılar üçün nəzərdə tutulmuş bir elan qoyulub. Elanda tamaşaçıların performansı ilə istədiyi rəftarı edə bilməsinə icazə verildiyi bildirilib. Həmçinin baş verə biləcək istənilən faciəli sonluğa görə tamaşaçının məsuliyyət daşımadığı elanda xüsusi vurğulanıb. İncəsənət qurban tələb edir kəlamı axır ki, ritoriklikdən çıxaraq birbaşa məna kəsb edib. Tamaşaçılar əvvəlcə performansı ilə bir qədər incə davranıb, orasını burasını sıxallayıb. Gözə gəlimli Marinaya əks cinsdən olan tamaşaçıların biganə və pasiv münasibəti o qədər də uzun sürməyib. Timbol elanda yazıldığı kimi hər şeyə icazə verilib, üstəlik zərif cinsin nümayəndəsi ona qarşı istənilən rəftara heç bir reaksiya vermir, səsini çıxarmır. Antik dövrdən üzü bəri istisnasız olaraq incəsənətin heç bir növündə tamaşaçı üçün belə real fürsət və praktiki imkan yaradılmayıb. İncə rəftarlı tamaşaçılar işlərini bitirdikdən sonra kənara çəkilir. Nisbətən cəsarətli tamaşaçılardan biri qayçı ilə Marinanın əynindəki paltarı ehmalca doğramağa başlayır. Qadının bədəninin ecazkarlığı əks cinsdən olanların hamısını ehtizaza gətirir. Adama elə gəlir ki, naməlum şairin göbəyi ağ dələmə görmüşəm düymələmə, misraları sanki Marina Abramovişə ithaf edir. Əl qərəz, mənzərə tamaşaçıları əməlli başı ruhlandırır, cuşa gətirir. Onlar əvvəlcə Bridanın eşyəyi kiminə etməyi, masa üzərinə düzülmüş əyanı və saatdən necə istifadə etməyi anlaşdıra bilmir. Sadizm və meyilli tamaşaçılardan biri masa üzərində qoyulmuş qızıl gülün budağındakı tikanı Marinanın bədəninə batırır. Performansçı səsini çıxarmır. Digəri təmiz dəridən olan at yüyənilə onu boğmaq istəyir. Performansçı yenə dözür və susur. Daha praktiki olanları əllərini qızın açıq sinəsində gəzdirir. Marina yenə susur. Bundan sonra əsasən kişi cinsindən olan digər tamaşaçıların mütü performansının başına nə oyun açdığını ən üstü örtülü sözlərlə belə ifadə etmək çətindir. 6 saat ərzində Marina ilə tamaşaçılar nə etmək mümkünsə hamısını edir. O cınqırını belə çıxarır. Qızın bu dərəcədə mütülüyünə, dözümlülüyünə dözə bilməyən tamaşaçılardan biri tam masanın üstündəki tapançanı götürüb onun gicgahına dirəyir. Yaxşı ki, yaxınlıqdakılardan biri bu emosional tamaşaçıya tətiyi çəkməyə imkan vermir. 6 saat ərzində Marinanın istihatı atılır, başına itin oyunu açılır, amma o yenə də dözür və səsini çıxarmır. Hətta əsəbləri zəif olan tamaşaçılardan biri qızın başına gətirilənlərə dözə bilməyərək elə tamaşa salında bayılır, üzünə su vurub ayıldırlar. Nəzərdə tutulan 6 saat bitəndə heyi kəsilmiş Marina bir təhər ayağa qalxaraq tamaşa zalını tərk edir. Tamaşa bitir. 25 ildir ki, iqtidar Azərbaycan xalqını Marinanın yerinə qoyub. Yesir gününə, it abırına saldığı xalqın leşinə döşəyib, bildikcə döşəyir. Nəfəsini kəsir, əngin əzir, paza keçirir, cərcənəyən ayırır, başına şamın müsibətini açır. Marinadan səs çıxır, xalqdan səs çıxmır. Tam qətiyyətlə deyə bilərəm ki, 50-dən artıq bu səvkədə tamaşa göstərməsinə, incəsənətin bu sahəsindəki xidmətlərinə görə bir neçə dövlət orden medali ilə təltif olunmasına baxmayaraq, dünya şöhrətli Marina Abramovic dözümlülük nümayişində Azərbaycan xalqının əlinə su tökməyə belə layiq deyil. Bugünkü günümüzün qurucusu olan Ulu Öndər, Azərbaycan xalqı dözümlü xalqdır deyəndə görünür, onun Marina Abramovicdən də üstün performansı məharətini nəzərdə tutulmuş. Bu kəlamın hikmətini anlamaq üçün performansçı xalqa 25 il lazım oldu. Bir 25 ildə keçəndən sonra, yəqin ki, elə həmin öndərin, mən ömrümün qalan hissəsini Azərbaycan xalqına həsr edəcəyim aforizminin hikmətini anlayar. Amma bir tərəfdən yox, 25 ildən sonra dünyada yaşayan, yaşamağa haqqı olan digər xalqlar tərəfindən. Ola bilsin ki, lap elə ermənilər tərəfindən, bunun daha elə bir səndiyən prinsipal əhəmiyyəti yoxdur. Hər şey performansçının yanındakı masanın üzərindəki lövhədə yazdığı elanda olduğu kimidir. Baş verən faciəli sonluğa görə tamaşaçı məsuliyyət daşımır. Salamat qalın.